Salam, axşamınız xeyir. Bu gün test 15, 16, 17 və 18-in izahını bölüşəcəyəm sizlə. E, test 15-dən başlayaq. Model haqqında verilənlərdən hansı doğrudur? Ümumiyyətlə model nədir? Baxın, model obyektin sadələşdirilmiş bənzəridir. Bəli, bu doğrudur. Model ilə adətən modelləşdirmə qarışdırılır. Model obyektin sadələşdirilmiş bənzəridir. Modelləşdirmək isə modelin yaradılması prosesidir. Modelin Yaradılması prosesi modelləşdirmə adlandırılır. Model obyektin bütün xassələrini, xeyr, bütün xassələrini özündə saxlaya bilməsiz. Yalnız və yalnız lazımi xassələrini özündə saxlayır. Model müxtəlif formal dillərdə təsvir oluna bilər, düzdür. Formal dillər nədir? Formal dillər məsəl üçün Hər bir ixtisasın belə deyək, özünün formal dili var. Məsələn, riyaziatnın özünün xüsusi formal dili var. Kimiyanın, kimiyada reaksiyalar, musibidə həmin onLoadlar. Bax, bunlar hər biri bir formal dil sayılır. Qraf informasiya modelinə aiddir. Bəli, qraflar informasiya modelinə aiddir. Cədvəl məddi modelə aiddir. Xeyr, cədvəl özü də informasiya modelinə aiddir. Deməli, doğru cavab 1, 3 və 4. 1 3 4 yazanlar doğru qeyd eləyib. Biz 16-ya baxaq, çox maraqlıdır. Deməli, for i e in range iç içə dəvrlərə aiddir. E-nin qiymətləri, E-nin qiymətləri 1, 2 və 3 range olduğuna görə sonuncu nəzərə alınmır, birinci götürülür amma. Gəlirəm birinci növbədə başlandı. Kəsif qaydada 1 2 3. Gəlirəm i-nin bir qiymətinə. i-nin bir qiymətini götürürəm, düşürəm ikinci for-a. İkinci for-da nə deyir? j alır 1-dən i+1-ə. 1-dən i+1, yəni 1+1, 1-dən 2-yə qədər. j 1-dən 2-yə qədər range olduğuna görə təkcib bir dənə bir qiymətini alacaq. Sonra düşür aşağı. E n-in biri ilə j-nin bir qiymətini götürürəm, düşürəm print-ə. Print j. j-nin qiyməti nədir? 1. Print 1 çap olunur. End nədir? End bilirik ki, sonda işləyir. j çap olundandan sonra baxın, bu sonda end işləyir. End susma halında buradan qeyd eləyəcəm. End susma halında bizdə /n-dir. /n slash endi, slash indi yeni sətir, yəni enter düyməni oynayır bir növ, amma burada dəyişdiribdi. Yəni boşluqdur. Heç bir şey olmayacaq, dəyişməyəcək. Elə kursor, kursor burdadır da, düzdürmü? Elə kursor burda da qalacaq. Baxın, sırf bu boşluğa görə, bu end sonda işləmədiyinə görə. Boş, kursor elə burada da qalır. Artıq baxıram ki, j-nin başqa qiyməti yoxdur da, qedim ondan. Ona görə bu dövr qutarır. Qutarandan sonra bu bizə atır Bu bizi atır dövrdən çölə. Print i-yə. Print i-ni çap eləyir. A, sorun bu kursormu? Sənə burdadır. Gəlir print i-ni çap eləyir. Print i nədir? 1. Gəlir baxın bunun yanında bir dənə də bir çap olunur. Artıq qutardı. Ftezim bir də qayıdıram. İkinci i-nin, ikinci i-nin 2 iki qiymətinə N-in 2 qiymətində düşürəm aşağı yot. Yot yenə 1-dən i+1-ə qədər, yəni 2+1 3-ə qədər. Onda yotun qiyməti bir dəfə olur 1, bir dəfə də olur 2. Mən gəlirəm N-in 2 qiyməti ilə elə ki, yotun bir qiymətini götürürəm. Düşürəm aşağı, print deyir yot. Print yotu çap elə. Print yotu çap edəndə yotun qiyməti nədir? 1. 1 çap olunur. N-ə görə hələ də kursor burada qalır. Dəyişmir. Kursor burdadır hələ. Baxın, hələ burdadır kursorum. Əm, sonra baxıb düşə bilmərəm aşağı. Niyə? Çünki hələ mənim 2 qiymətim var. Yotun hələ 2-si var burada. Biz nə zaman bu printə düşərdik? Yotun bütün qiymətləri qutarandan sonra. Görürəm ki yotun 2 qiyməti var. Yotun 2 qiymətini götürürəm. 2 qiymətini götürürəm. Düşünən aşağı. Print yot çap olunacaq deyir. Yəni nə çap olunacaq? 2, 2 çap olunacaq və kursorum hələ də burdadır. Görürəm ki yotun başqa qiyməti yoxdur. Ona görə print çıxıram dövrdən print i, yəni 2 çap olunur yanında. 3-cü gedirəm i-nin 3 qiymətini götürürəm. y olur. Baxın, y olur 1-dən i+1-ə. Yəni 3+1 4-ə qədər. Onda y-un qiyməti 1, 2 və 3 olur. Gəlirəm i-nin üçüyünə yotun birini götürürəm. Düşünün print yot deyir. Yəni bir çap olunur. Tezən qaydıram yotun ikisini götürürəm. Gəlir yenə yotu çap edir. Baxın kursor hələ burdadır ha. Baxın buna görə indi onu qoymur aşağı düşsün. İkini çap edir. İtəzdən e, gedirəm, kursorum hələ də burdadır. Üçü götürürəm yotun üç qiymətini. Üçü çap edir. Aha, baxıram ki, artıq yotun qiyməti yoxdur, başqa qiyməti yoxdur. Dövrədən atır bizi print i, yəni 3 çap olunur. Bunların hər biri alt-alta yazılacaq təbii ki. Birinci nə oldu? 1 1. Sonra 1 2 2 və ən sonda 1 2 3 3. Testdə C variantı qeyd edənlər var idi. Diqqətimdən qaçıb və mən də düzgün kimi qeyd eləmişəm. Xeyr. Cavab B variantıdır. 1 1 1 2 2 1 2 3 3. Nəyə görə izah elədim? 17-yə baxaq. Bunun asan yolunu izah edeceğim. Deməli bizə verib yazıram. 32-nin 32 üstü 5, 16 üstü 5 + 61. Bunun hər biri onluq say sistemindədir və bunu səkkizlik say sisteminə keçirməyimizi istəyir. X8 deyir. Bəzən ə, bəzi abituriyentlərdə, müəllimlərdə 32-nin 32 üstü 5-i tapır, 16 üstü 5-i tapır, onu səkkizə bölə-bölə getmək çox çətindir. Yəni işin içindən çıxa bilmərik, vaxtımız gedər. Əngə sayı yolu necədir? Bunun hər birini, təbii ki, bunu gətirə bilmirəm ikiliyə. Hər birini 2-nin qüvvət şəklində gətirəm. Bu 2 üstü 5 deməkdir, də 32. Xaricində də bir dənə 5 var. 16 2 üstü 4 deməkdir, xaricində də bir dənə 5 var. Üstə gəl 61-i ələki saxlayıram. Bu nə eləyir? 2 üstündə 25 + gəlsin 2 üstündə 20 + gəlsin 61. Düzdür, deyilmi? Aha, gedirəm ayrıca 225-i götürürəm. Hansısa sistemdə çevir diye. 8 niyə? 8 nədir? 2 üstü 3-dür, düzdür mü? 2 dən 2 üstü 3-ü ayırıram. 2 üstü <laughs> 25-in çayısında neçədən 2 üstü 3 var? 8 dənə. Çünki baxın 3 dəfə 8-in baxın 2 üstdə 24-ü burada qalır, düzdürmü? Qarşıya neçəsi qalır? 2 üstdə 1-ə qalır qarşıya. Və mən bunu yığanda belə yığacağam. 2 vurulsun 2 üstdə 3 nə idi? 8-liyə gətirmək də axı məqsədim. 8 üstdə 8. Bu belə. 225-i ayırdım. İndi gəl 200 üstündə 20-ni ayıraq. 220-dən -də bir dənə 2 üstü 3 ayıranda bu bizə verir əm, deməli 7 çox olar, 6. 3 dəfə 2 üstü 18-i burdadır. Bura neçəsi qaldı? 2 üstü 2-si. Bu deməkdir 4 vurulsun 8 üstü və 2 üstü 8 də axı 8 üstü 6. Bu da belə. Deməli gəlirəm artıq yazılan bura. Mən bunu 8-liyə gətirdim, nə alındı? 2 vurulsun 8 üstü 8. Bunu gətirdim 8-liyə nə alındı? 4 vurulsun 8 üstü 6. İndi 61-i gətirəcəm. 61-i necə edə bilərəm? Baxın 61-in içərisində neçə dənə 8 var? 5 am 8 dəfə 8. 7 dəfə. 7 dənə 8 üstü 1 var 61-in içərisində. Eləyir 56. Bu da burada da nə qalır? 5 qalır da, düzdürmü? Üstə gəlensin 5 dənə də 8 üstdə 0 var. Onu da gətirib əlavə edirəm bura. 7 dənə 8 üstdə 1-imiz var. 5 dənə də 8 üstdə 0-ımız var. Bunun ayrı YouTube videosu var. Kim istəsə yazar mənə, linkini ata bilərəm. Belə, indi bu hissəni kəsirəm. Yəni kəsməyin gözünüzün qabağında qalsın. İndi bunu yığmalıyım. Baxıram ki, 8 üstü 8-dən neçədə nədir? Dəqiq. 8 üstü 8-dən 2 dənə. 2 dənə 8 üstü 8 var. 8 üstü 7 var? Yoxdur. Ona görə 0. 8 üstü 6-dan neçə dənədir? 4 dənə. 8 üstü 5-dən var? Yox. 8 üstü 4-dən var? Yox. 8 üstü 3 yoxdur. 8 üstü 2 yoxdur. Amma 8 üstü 1-dən 7 dənədir. 8 üstü 0-dan da 5 dənədir. Beləliklə mən verilmiş bu ifadəni, onluqda olan bu ifadəni rahatlıqla 8-lik sayı sisteminə çevirdim. Bu qədər, cavab D variantı. Keçək sonuncu Python-a. Necə çalışacağam? Hər dəfə Python-a aid bir sual salım? Çəkilərdir. Deməni A B C = 12 13 15. Bu öz növbəsində belə gedir. Diqqət. A gəlir öz növbəsində birinci sırada duranı götür. B gəlir öz növbəsində ikinci sırada duranı, C də gəlir öz növbəsində üçüncü sırada duranı, yəni A-m olur 12. B-m olur 13, C-m də olur 15. Bu mənim ilkin qiymətlərim. Son bu ifadəyə düşürəm. Deyir ki, AB = BA-ya. Baxın. Bu deməkdir ki, yenə yəni AB-nin qiymətinə B də A-nın qiymətinə qiymətini götürür. Deməli, A gəlir B-nin qiymətini götürür. A gəlir B-nin qiyməti nədir? 13. 13-ü götürür. Amma baxın, yadınızda saxlayın. Bizim bu bu tipli yazıldı. Sağ tərəfimiz tamamilə yerinə yetirilib qotardıqdan sonra qiymət sol tərəfə mənimsədiləcək. Bax bunu belə yazmayacağam, belə yazacam. A gəlir nəyə bərabər olur? B-nin qiymətinə bərabər olur. B-nin qiyməti 13-dür, düzdürmü? Deməli A oldu 13. B də gəlir A-nın qiymətinə bərabər olur. Daha çaşıb deyə bilməzsiniz ki, hə, burada A 13-dür də. Hə? B-nin də tez gəlsin A-nın bu 13-ün qiymətinə bərabər olsun. Xeyr. Bura sağ tərəf ümumən təmiz yerini yetirib qutarıldıqdan sonra ə, sol tərəfə mənimsədiləcək. Bu A-nın aldığı 13 qiyməti hələ A-nın deyil. Yəni A-ya mənimsədilməyibdi hələ. Çünki bu tərəfdə proses başa çatmayıbdı. B də gəlir, A-nın qiymətini götürür. Baxın, burada A-nın qiyməti nədir? 12-ni götürür. Deməli, A-mız dəyişdi oldu 13, B-miz də dəyişdi oldu 12. Deməli, bu onun üstünə xəçəkəyəm, bunun üstünə xəçəkəyəm. Çünki sanki, sanki görürsüz yer dəyişmə qanununu yerinə yetirdi. Sonra bir də var AC = CB-yə. Yəni gəlir A öz növbəsində C-ni, C də öz növbəsində B-nin qiymətini götürür. Baxaq. A gəlir C-nin hansı qiymətini? 15 qiymətini götürür. C-də gəlir B-nin hansı qiymətini? 12 qiymətini götürür. Deməli, A-mız oldu 15, B-di. C-miz də oldu 12. Bu qədər. A-mız 15, C-miz 12. B B-miz də 12 qiymətlərimizi aldıq. Düşürəm artıq ifə, şərtə. Baxın, bunlar iç-içə iflərdir. İç-içə iflər bir-birindən asılıdır. Yəni bir növ qapı kimi düşünün. Elə mi ki, iç içə iki dənə qapı var. Bu sizin birinci qapınızdır. Bu sizin ikinci qapınızdır. Siz bu birinci qapınız açılmasa necə ikinci qapıya düşə bilərsiz? Bu birinci qapınız açılmalıdır. Yəni bu birinci şərtiniz ödənməlidir ki, siz düşəsiniz aşağı, digər ikinci şərtiniz ödənsin. İndi görək bizim şərtimiz ödənilirmi? A'mız nədir? 15. 15 bərabərdimi 12-yə? Deyirik ki, yox. Qapı açılmadı üzümüzə. Açılmadığına görə düşə bilmirik aşağı. Ona görə bir başa çıxış veririk. Görürük ki heç nə yoxdur. Yəni cavab heç nə olacaq. Burada heç nə çap olunmayacaq. Amma belə olsaydı, dəyək ki, məsələn deyirəm 15/10 -15 = bərabərdir desəydi, deyərdik, hə. O zaman gələrdi print A-ya düşərdi. A çap olunardı. Düşər də aşağı. 15 böyükdür mü 15-dən? Aha, yox. Yox olduğuna görə baxın bu S özü ilə eyni çərgədə və özünə ən yaxın olan ifəyə aiddir. Bu isə də bu ifəyə aiddir. Çünki ona o ifə həm yaxında, həm də onunla eyni çərgədə dayanır. Şərt ödənmir deyə else düşürük. Else də düşəndə print D çap olunur. Belə nəticə alınardı. Amma bu misala əsasən, bu misala əsasən cavabımız peç nədir? espera. Tú que